Hətta mən 2000-ci illərdə parlament tribunasında bəyan etdim ki, Ağdam mənim vətənim deyil. Bunu Ermənistanın 3-cü prezidenti Serj Sarkisyan BBC-yə müsahibəsində deyib. O bildirib ki, bugün Paşinyanı Azərbaycanlılar Şuşanı fəth edib. Xankəndinə çox az məsafədə yerləşdiyi bir zamanda üç tərəfli sənədi imzaladığına görə ittiham etmirlər. Onu məhz yaratdığı şəraitə görə ittiham edirlər. 2020-ci ilin yayında həyata keçirilən hərbi əməliyyatları dağıdıcı hərəkət idi. Mən isə heç zaman torpaqların geri qaytarılmayacağı fikrini deməmişəm. Hətta mən 2000-ci illərdə parlament tribunasında bəyan etdim ki, Ağdam mənim vətənim deyil. Bunu daha necə açıq formada ifadə etmək olardı? Mən son aqibətimizin belə acı sonluqla bitməməsi üçün xain damğasını daşımağa hazır idim. Öz reytingimi düşünmürdüm ki, tarixdə qalım. Mən problemin həllini istəyirdim, amma təəssüflər olsun ki, bunu bacarmadım deyə Serj Sarkisyan əlavə edib.